Milli Hüquq Evinin rəhbəri, tanınmış hüquqşünas Nicat Gözəlov koronavirustan dünyasını dəyişib. Qafqaz İnfo xəbər verir ki, Nicat Gözəlova COVID-19 virusu ilə əlaqəli ağciyərin iki tərəfli total pneumoniyası diaqnozu qoyulub. 1966-cı il təvəllüdlü Nicat Gözəlov doğulduğu Sabirabad rayonunun Mürsəlli kəndində dəfn olunacaq. Xatırladaq ki, Nicat Gözəlov ötən il deputatlığa namizəd olub. Biz də kanalımız adından Nicat Gözəlova Allahdan rəhmət diləyirik.